Rusiya Federasiyasının prezidenti Vladimir Putin martın 16-sında Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında Rusiya, Azərbaycan və Ermənistan liderlərinin məlum üçtərəfli razılaşmalara əsasında Cənubi Qafqazda təhlükəsizliyin və sabitliyin təmin olunmasına yönəlmiş praktiki tədbirlər müzakirə edilib. Həmçinin regionda nəqliyyat, logistika və iqtisadi əlaqələrin inkişafı məsələlərinə dair fikir mübadiləsi aparılıb. Martın 16-sında mənzil növbəsinə qəbul edilmiş hərbi qulluqçuların 461 nəfərinə Bakı və Sumqayıt şəhərlərində mənzil hədiyyə edilib. Bununla bağlı Azərbaycan Prezidentinin Azərbaycan ordusunun hərbi qulluqçularının sosial müdafiəsinin gücləndirilməsi tədbirləri barədə 2011-ci il 28 dekabr tarixli fərmanı ilə yaradılmış komissiyanın növbəti iclasında bildirilib. Fərmana əsasən Azərbaycan Silahlı Qüvvələrində 20 təqvimli və daha çox qüsursuz xidmət etmiş hərbi qulluqçuların dövlət vəsaiti hesabına alınmış mənzillərlə təmin olunması nəzərdə tutulur. Maliyyə Nazirliyinə bildirilib ki, indiyədək komissiya tərəfindən mənzil növbəsinə qəbul edilmiş hərbi qulluqçuların ümumi sayı 5471 nəfər təşkil edib. Bütün dünya aktiv şəkildə silah alır. Sanki qiyamət günü yaxınlaşıb. Bu barədə Serbiya prezidenti Aleksandr Vučić xalqa müraciətində bildirib. Biz icazə verilən ölkələrə silah satmışıq və satmağa da davam edəcəyik. Müharibədə görünəcəkmi? Təbii ki, görünəcək. Həmişə belədir. Amma biz bunu davam etdirəcəyik. Fransanın paytaxtı Paris şəhərində pensiya islahatına qarşı keçirilən etiraz aksiyaları davam edir. Le Figaro'nun məlumatına görə aksiyalar zamanı azı 217 nəfər saxlanılıb. Qeyd olunub ki, Parisdə mitinqlərin dağıdılması zamanı etirazçılar avtomobilləri və küçələrdə yığılan zibilləri yandırmağa başlayıblar. Polisin etirazçılara qarşı göz yaşardıcı qazdan istifadə etdiyi də qeyd edilib. Bu ilin sonuna dək Laçına ilk köç baş tutacaq, 296 ailə məskunlaşdırılacaq. Bu barədə Başnazir Əli Əsadov parlamentin martın 17-sində keçirilən plenar iclasında hökumətin 2022-ci ildəki hesabatını təqdim edərkən məlumat verib. Mayın 27-sində Zəngilan rayonunun Ağalı kəndində Ağalı kənd layihəsinin birinci mərhələsi üzrə açılış mərasimi həyata keçirilib. İndiyənə qədər 86 ailənin Ağalıya köçürülməsi təmin olunub. Cari ilin sonuna qədər isə Laçınlıların birinci qrupunun yerləşdirilməsi planlaşdırılır. Zabux və Sus kəndlərində 296 ailənin məskunlaşdırılacağı nəzərdə tutulur. Bu günlərdə Talış kəndinə ilk 20 ailənin köçürülməsi həyata keçirilir deyə Başnazir qeyd edib. İlin yanvar-fevral aylarında Azərbaycan əhalisinin nominal gəlirləri 10 milyard 680,3 milyon manat olub. Dövlət Statistika Komitəsi məlumatına görə ötən ilin eyni dövrü ilə müqayisədə bu 15,2% çoxdur. Son bir ildə ölkədə adam başına düşən nominal gəlir isə 14,4% artaraq 1054 manata çatıb. Azərbaycanda 25 gigavat gücündə yaşıl enerji istehsalı nəzərdə tutulur. Bunu Energetika Nazirliyi yanında bərpa olunan enerji mənbələri Dövlət Agentliyinin direktoru Cavid Abdullayev deyib. Hazırda bizim istehsal gücümüz 8 gigavatı keçmir. Keçən il Azərbaycan, Gürcüstan, Rumuniya və Macaristan arasında yaşıl enerji nəqli üzrə memorandum imzalanıb. Bu memorandum üzrə intensiv işlər aparılır deyə Abdullayev qeyd edib. İranın Yaz şəhərinin havalimanında sərnişinin mədəsində 1,7 kiloqramdan artıq tiryək aşkarlanaraq çıxarılıb. Bu barədə Yaz əyaləti havalimanının polis rəisi Polkovnik Zəfər Qəmbəri jurnalistlərə açıqlamasında bildirib. Polis rəisi qeyd edib ki, şübhəli sərnişin yükü Yazdan Tehran aparmaq niyyətindəymiş. Faktla bağlı cinayət işi başlanılıb. Əvvəllər imtahan zalına hansısa alətləri, bıçaq və qumbara keçirmək istəyənlər olub. Bunu Dövlət İmtahan Mərkəzinin direktoru Şuranın sədri Məleykə Abbaszadə mətbuat konfransında deyib. İmtahan zalına hansısa alətləri keçirmək istəyənlər, imtahan zalına bıçaq keçirmək istəyənlər, imtahan zalına qumbara keçirmək istəyənlər belə hallar olubdur. Biz bu statistikanı və kriminal xronikanı heç zaman şişirtməmişik və ictimaiyyətə təqdim etməmişik. Çünki müvafiq hüquq mühafizə orqanları imtahan prosesini müşahidə edir və belə hallar aşkarlananda həmin şəxslər o orqanlara təhvil verilir və bu məsələlər araşdırılır.
Azərbaycanda su ehtiyatlarından səmərəli istifadə ilə bağlı komissiya və əsas ərzaq məhsullarının ehtiyatı yaradılıb. Bu barədə Başnazir Əli Əsədov parlamentin plenar iclasında hökumətin 2020-ci ildəki hesabatını təqdim edərkən məlumat verib. Eyni zamanda ölkədə su probleminin həlli hökumət qarşısında duran ən mühüm vəzifələrdən biridir. Artıq su ehtiyatlarından səmərəli istifadə ilə bağlı komissiya yaradılıb. Əmək haqlarının, müavinətlərin, pensiyaların artırılması təmin edilib. 2023-cü ildə artımlar üçün 750 milyon manat nəzərdə tutulub deyə Başnazir qeyd edib. Mediapost günlük malını təqdim edir. İsrailin Space.com şirkəti Azərispace peyklərinin imkanlarından istifadə edərək xidmət coğrafiyasını genişləndirəcək, xüsusilə Afrika regionunda peyk xidmətləri və mobil rabitənin verilməsi üzrə layihələr həyata keçirəcək. Azərikosmosun məlumatına görə bununla bağlı bugün Azərikosmos və Space.com peyk operatorları arasında uzun müddətli layihələrin birgə həyata keçirilməsinə dair əməkdaşlıq müqaviləsi imzalanıb. Bildirilib ki, Azərikosmos telekommunikasiya peyklərinin operatoru olan Space.com yaxın şərq, Avropa və Şimali Amerikada fəaliyyət göstərir. Azərbaycan və Serbiya arasında dənizçilərin hazırlanmasına, onlara diplom verilməsinə və növbə çəkməyə dair 1978-ci il tarixli beynəlxalq konvensiyanın 11-ci qaydasına əsasən sertifikatların tanınması haqqında anlaşma memorandumu təsdiq edilib. Bununla bağlı Prezident İlham Əliyev müvafiq qanun imzalayıb. Qeyd edək ki, sənəd 2022-ci il noyabrın 23-də Belqrad şəhərində imzalanıb. Türkiyədə fevralın 6-sında baş verən zəlzələ nəticəsində bu ölkəyə dəymiş ziyan 105 milyard Amerika Birləşmiş Ştatları dollarını ötüb. Bu barədə Türkiyə hökuməti məlumat yayıb. Qeyd edək ki, zəlzələ nəticəsində 50 minə yaxın insan həyatını itirib.